Biz bugün burada da dostlarımızla o iPhone 2 dijitalini almışıq. iPhone 12-dən məmuri 128'də unbox ediyor. Əvvələn biz bunu sifariş verəndə bizim ekranımız Disney+ dəyildi və o zaman ki biz intiqab eləmişdik ki 2 günə görə yetişir əlimizə yox idi optionlərdə. Sonra biz ekranımızı Disney+ elədik və 2 günə gəldi yetişdi əlimizə. Və mən də biraz fikirlər edirəm ki, hətən Disney+ eləyəsiniz. Son az xəzinə ilə çox qəşəng imkanat verir. Və çox ayrı imkanat. Bizim də burada da dostlarımızın unbox edək. iPhone özü به اضافه bir dənə kabel که حالا گفته رسمه و به اضافه قوچ سوزنی که استفاده برای سیم کارت çıxartmalıdır dəftərcə və به اضافه logo Apple. Ayrı bizə yoxdur qutusunda. Şarjı da həsb edirdi. خب bu da garanti گوشیده و کد فعال سازیه. شرکت همراه گستر نوگرفان میشه. çok mübarek. Neyse, tamam, neyse.